Bu gün həyat sürətlidir. Məktəb, kurslar, iş, informasiyanın çoxluğu. Beynimiz isə bizim ən dəyərli resursumuzdur. Yorğunluq, diqqətin dağılması, yaddaşın zəifləməsi, uşaqlarda isə həyəcan və dərs materialının çətin qavraması hər bir ailənin tanıdığı problemlərdir. Məhz buna görə Siberian Wellness şirkətinin IQ Box kompleksi yaradılıb. Tərkibində omega 3 faydalı yağlar, ginkgo biloba və ona oxşar beyin qan dövranını yaxşılaşdıran və sürətləndirən bitki ekstraktları var. Bu komponentlər birlikdə beynin enerji istehsalını artırır, sinir əlaqələrini gücləndirir və yaddaş proseslərini aktivləşdirir. Uşaqlar üçün IQ Box nə verəcək? Məktəbdə daha güclü diqqət, məlumatı tez mənimsəmə, yaddaşın inkişafı, həyəcanın azalması və sakitlik, dərs sonrası yorğunluğun daha az hiss edilməsi. Böyüklərdə isə aydın düşüncə və yüksək fokus, daha güclü yaddaş və düşünmə sürəti, stressə qarşı dayanıqlıq, enerji və işgüzarlığın artması. IQ Box bütün ailə üçün beyin dəstəyi. Sadəcə hər gün beyninizi düzgün qidalandırın və görün, həyatınız necə dəyişir. Uşaq daha yaxşı oxuyur, siz isə daha məhsuldar və enerjilisiniz. IQ Box ağıllı gələcəyin seçimi.